Klassik kapitalizm məsələn hesab eləyir ki, rəqabət bütün iqtisadi prosesin deyək ki, əsas hərəkət verici qüvvəsidir. Sosialist yanaşma isə bundan ibarətdir ki, rəqabət bir dağıdıcı qüvvədir. İqtisadiyyat əməkdaşlıq kontekstində qurulmalıdır. Bayaq qeyd etdim ki, bu iki formasiyanın hər biri zamanla görsəndi ki, ciddi boşluqları var. İqtisadi fəaliyyətin necə qurulması və yaxud da dövlətin iqtisadiyyatda necə bir rol götürülməsi yüzillərdir həm siyasi elmlərin, həm iqtisadi elmlərin deyək ki, müzakirə obyektidir və ciddi bir uzun müddətdə əslində deyək ki, həm elm təmsilçiləri üçün, həm siyasətçilər üçün iki fərqli seçim qoyulurdu. Ya deyək ki, mənfəətə dayalı dövlətin minimal rol götürdüyü deyək ki, kapitalizm və yaxud da başqa sözlə bazar iqtisadiyyatı, yaxud da dövlətin ifrat yüksək rol götürdüyü, bütün iqtisadi fəaliyyətə nəzarət etdiyi, bütün iqtisadi fəaliyyətin qərarını verdiyi inzibati amirlik sistemi. Bəzən də buna deyirlər sosialist iqtisadiyyatı və uzun müddət həm ölkələr üçün, həm dediyim kimi elmi müzakirələr bu iki radikal xəttin deyək ki, ətrafında aparılırdı və bir dilemma qarşısındaydı. Xüsusən də inzibati amirlik iqtisadiyyatının deyək ki, çöküşü, ciddi uğursuzluğu belə bir 80-ci illərin sonundan etibarən belə bir ab-hava yaratdı ki, əslində mövcud kapitalist iqtisadiyyatın alternativi yoxdur. Bu doğrudan da deyək ki, inzibati amirlik sistemindən daha uğurlu olduğu üçün, resursları daha səmərəli deyək ki, idarə etdiyi üçün, eləcə də ölkələrə daha yuxarı zənginlik verdiyi üçün xalqlara bu sistem tam olaraq deyək ki, mükəmməldir və bunu inkişaf etdirmək mümkün deyil. Və belə bir bu klassik yanaşmanın, klassik kapitalist yanaşmanın bir möhkəmlənməsi prosesi getdi bir neçə dekada. Bəzən buna neoliberal yüksəliş deyirlər və hətta elə bir dövr çatdı ki, 2000-lərin əvvəlində demək olar ki, neoliberal iqtisadi yanaşmaların tənqidi böyük ölçüdə marjinallaşmışdı. Ona bir tənqidi yanaşma yox idi, fərqli seçimlər yox idi və hətta deyək ki, o inzibati amirlik sistemindən çıxıb bazar iqtisadiyyatını tətbiq eləməli olan ölkələr üçün də bir resept olaraq qlobal təsisatlar tərəfindən elə bu neoliberal yanaşmalar təqdim edilirdi. Zaman göstərdi ki, həm deyək ki, bu bazar iqtisadiyyatı modelini uzun müddət tətbiq edən ölkələr, bir formada kapitalizmin beşiyi sayılan ölkələr, tutaq ki, Birləşmiş Ştatlar, Böyük Britaniya və digər Avropa ölkələri, bunların təcrübələri, eləcə də çox deyək ki, əhəmiyyətli bir məqam, keçid iqtisadiyyatı ölkələrinin də bazar iqtisadiyyatından o gözlənilən uğuru əldə edə bilməməsi bir nəticəni ortaya qoydu ki, yox, mövcud yanaşma, kapitalizmə bu klassik yanaşma əslində o qədər də yəni mükəmməl deyil. Və bir arayışlar başladı. Bu arayışlarda xüsusən də 2008-ci il böhranından sonra daha da sürətləndi. Niyə? Ümumiyyətcə böhranlar, yəni katastrofik iqtisadi siyasi təsiri olan bütün hadisələrin elmə və düşüncəyə bir təsiri olur və həmin hadisədən sonra da iqtisadi yanaşmada bir dəyişiklik başladı və bu klassik kapitalizmə və yaxud da neoliberalizmə bir fərqli baxış arayışları başladı. Ortaya çıxan maraqlı və deyək ki, və bir neçə ölkələrin nümunəsində, xüsusən də şimal ölkələrinin nümunəsində uğur qazanmış bir model kimi proqressiv kapitalizm anlayışı, belə bir yanaşma müzakirə edilir artıq. Proqressiv kapitalizm yanaşması əslində bir formada biz deyə bilərik ki, nə klassik kapitalizm yanaşmasıdır, nə də bu sosialist iqtisadi formasiyası və yaxud da inzibati amirlik yanaşmasıdır. Klassik kapitalizm məsələn hesab eləyir ki, rəqabət bütün iqtisadi prosesin deyək ki, əsas hərəkət verici qüvvəsidir. Əgər məsələn bu ictimai əməkdaşlıq bir formada iqtisadi artım üzərində mənfi təsir yaradır. Yəni ictimai əməkdaşlıq deyəndə tutaq ki, cəmiyyətin resursları
daha həssas təbəqələrin dəstəklənməsinə yönəldirsə, bu iqtisadi artım üzərində mənfi təsir göstərir. Bu klassik kapitalizm yanaşmasıdır. Sosialist yanaşma isə bundan ibarətdir ki, rəqabət bir dağıdıcı qüvvədir. İqtisadiyyat əməkdaşlıq kontekstində qurulmalıdır. Bayaq qeyd etdiyim kimi bu iki formasiyanın hər biri zamanla görsəndi ki, ciddi boşluqları var. Amma proqressiv kapitalizm həm rəqabəti qəbul eləyir, həm əməkdaşlığı. Yəni iqtisadi və sosial həyatın deyək ki, həm rəqabət, həm də əməkdaşlıq kontekstində daha dayanıqlı qurula biləcəyini düşünür. Yəni başqa sözlə proqressiv kapitalizm dediyimiz çərçivə azad sahibkarlığı və yaxud da biznes fəaliyyətini inkar eləmir. Amma eləcə də qəbul eləyir ki, bazarlar bütün məsələləri həll edə bilməz. Xüsusilə ciddi sosial və siyasi təsirləri olan bir sıra məsələləri, məsələn, bərabərsizlik məsələsini, məsələn, ətraf mühit məsələsini, məsələn, innovasiya məsələsini, davamlı innovasiya məsələsini bazarlar özlüyündə həll edə bilməz və burada ciddi aktiv rol alan sosial institutlara, yəni cəmiyyəti təmsil edən institutlara ehtiyac var. Cəmiyyəti təmsil edən ən böyük institut da dövlət institutlarıdır. Düzdür, digər biz qeyri-hökumət institutlarında qeyd edə bilərik və yaxud da digər çərçivələrdə qeyd edə bilərik. Amma dövlət institutlarının kapitalizmin və yaxud da bazar iqtisadiyyatının daha dayanıqlı və daha ədalətli edilməsində rol ala bilər. Məsələn, tutaq ki, tez-tez nümunə kimi göstərilir. Hətta Qərbdə, Amerikada belə artıq ciddi bir müzakirə açılıb. Şimal ölkələrinin modeli bir bəlli siyasi tərəflər bunu bir uğur modeli kimi təqdim edirlər. Nəyə görə? Əslində sadə deyək ki, bu iqtisadiyyatın əsas hədəfi nə olmalıdır? İnsan rifahını təmin etmək. Amma bir formada həm iqtisadın əvvəlki klassik tədrisi, iqtisad elminin klassik tədrisi, iqtisad elmi və yaxud da o neoliberal şərtlər daxilində qurulan iqtisadiyyatda bir formada insanlar iqtisadiyyat üçün çalışır, iqtisadi artım üçün çalışır. Amma bu şimal ölkələrinin modeli və yaxud da ümumiləşdirdikdə bu proqressiv kapitalizm anlayışı əslində iqtisadiyyatın hədəfi insanların rifahı olmalıdır nəticəsini və yaxud da belə bir tezisi irəli sürür. Dövlətin rolundan danışdıq burada. Əsas bu yanaşmaya tənqidlər ondan ibarətdir ki, yaxşı şimal ölkələri bir xeyli məsələlərdə önə çıxırlar, daha yuxarı rifah təmin edə bilirlər, demokratiya indeksinə görə daha öndədirlər, sosial mobillik indeksinə görə daha öndədirlər. Amma bunun bir xərci var. Bunun xərci də yüksək vergilərdir. Və yüksək vergilər də əslində bəli bu şeyləri təmin eləyir, iqtisadi artımı bir formada məhdudlaşdırır və yaxud da iqtisadi deyək ki, təşəbbüsləri öldürür. Doğrudur, vergilər əslində nəzərə olaraq bir formada iqtisadi təşəbbüslər üçün bir demotivə edən bir amildir. Amma vergilərin yüksək dərəcələrindən daha çox toplanan vergilərin hara və necə xərclənməsi daha önəmlidir. Proqressiv kapitalizm deyilir ki, yüksək vergi əgər məhsuldarlığı artıran istiqamətlərə, yəni nəyə? İnsan kapitalını yüksəldən istiqamətə və yaxud da innovasiyanı təşviq edən istiqamətə şəffaf formada xərclənsə, əslində bu yüksək verginin yaratdığı bu neqativ təsirlər bir formada artırılması ilə kompensasiya edilir. Yəni əgər dövlətin topladığı vergilər, yüksək dərəcədə topladığı vergilər keyfiyyətli təhsili, keyfiyyətli ictimai təhsili tam əlçatan eləyirsə, bunun bir pozitiv nəticəsi ortaya çıxacaq. Yüksələn insan kapitalı, yüksələn bacarıqlar, yüksələn kvalifikasiyalar bu bir formada iqtisadi məhsuldarlığı artıracaq. Və yaxud da dövlətin topladığı vergilər keyfiyyətli səhiyyəyə əlçatanlığı təmin eləyirsə, bunun da iqtisadi məhsuldarlıq üzərində bir rol olacaq. Və yaxud da dövlətin həmin o resursları yönləndirilsə, tutaq ki, sosial müdafiənin effektiv şəkildə təmin edilməsi, bunun da pozitiv təsirləri var. Sırf bazar iqtisadiyyatı kontekstindən məsələn bir nümunə mən sizə verə bilərəm. Bəzən deyilir ki, deyək ki, dövlətin yüksək sosial xərcləşməsi, sosial müdafiə sahəsində
aktiv rol alması bu dayanıqsızdır. Dövlət bunu uzun müddət apara bilməz. Əslində sırf rəqabət kontekstindən baxsaq, məsələn, bir texnoloji dəyişim var dünyada. Aydın məsələdir ki, bir xeyli deyək ki, əmək bazarında struktural dəyişikliklər olacaq. Yəni bir xeyli işlər aradan qalxacaq, insanlar fərqli sahələrə keçmək zərurətində qalacaqlar. Yəni bir sektor dəyişikliyi olacaq. Həm bizneslərdə, həm insanlarda. Və sosial müdafiənin önəmi bu kontekstdə niyə əhəmiyyətlidir? Bir insan işsiz qaldıqda sosial müdafiə onun özünə uyğun olan ən yaxşı işi tapması üçün bəlli bir vaxt verir. Yəni tutaq ki, 5 ay, 6 ay, 1 il. Amma insan sadəcə iş tapmaq adı ilə çalışanda, tutaq ki, bir işdən ayrıldı və yaxud da bir sektorda deyək ki, iş tələbi azaldı, insan fərqli bir sektora keçməlidir. O sadəcə iş tapmaq, öz həyatını maliyyələşdirmək məqsədi ilə iş axtaranda artıq bəzən ola bilər ki, özünün heç də məhsuldar olmadığı bir sahəyə yönələ bilər, heç də yaradıcı olmadığı bir sahəyə yönələ bilər. Amma sosial müdafiə insana bəlli bir deyək ki, vaxt verəndə, mən burada işsizlik müavinətinə tutaq ki, deyirəm, bir vaxt verəndə insanın özünə ən uyğun olan və yaxud da daha produktiv olduğu sahələrə keçid eləmək üçün bir imkanı olur. Digər tərəfdən bu bizneslər üçün də rahat olur. Yəni artıq kimisə işdən çıxaranda və yaxud da hansısa sektordan deyək ki, sektoru tərk edəndə bunun bir sosial gərginlik yaratmaq, sosial təzyiq yaratmaq imkanları da məhdudlaşır. Çünki işdən ayrılmaq artıq bir faciəyə çevrilmir. Amma sosial müdafiənin zəif olduğu yerlərdə işdən ayrılmaq, insanın işsiz qalması bir faciəvi bir məsələyə çevrilir. Bu bəzən bir sosial təlatüm yaradır, bəzən deyək ki, insanların həyatı üzərində mənfi məqamlar ortaya çıxarır. Bu bir məsələ. Yəni əslində dövlətin deyək ki, bu sosial müdafiə sahəsində ciddi rol alması bir yükdür məsələsini inkar edən tezislər də var. Digər bir məsələ ondan ibarətdir ki, sosial müdafiə həm də deyək ki, həssas qrupların müxtəlif bu rifah siyasətləri kontekstində dəstəklənməsi özü məsələn bir iqtisadi produktivliyi artırır. Məsələn biz rifah siyasətləri deyəndə təkcə birbaşa sosial müavinətləri yox, eləcə də bir xeyli başqa deyək ki, təhsilə əlçatanlığı təmin etməklə və yaxud da istiqamətlənmiş dövlət siyasətindən bərabərsizlikləri, həm gender bərabərsizliyi və yaxud da deyək sərvət bərabərsizliyi, imkanlar bərabərsizliyi, bunları aradan qaldırmaqla əslində dövlət iqtisadiyyatın faydalana biləcəyi resursları da artırır. Məsələn, sadə nümunə üzərindən danışsaq, tutaq ki, bir kifayət qədər imkansız ailənin övladı hər hansı bir dəstək görməsə, sosial dəstək görməsə rifah siyasətləri kontekstində, onun iqtisadiyyatda məhsuldar bir deyək ki, işçi qüvvəsi olmaq imkanı azalır. Yəni o ya təhsil almayacaq, düzdür, ya ümumiyyətcə deyək ki, hansısa bir sahibkarlıq fəaliyyətindən məşğul ola bilməyəcək. Amma dövlətin istiqamətlənmiş rifah siyasətləri həmin deyək ki, həssas qrupları təmsil edən uşaqların və yaxud da gənclərin bəlli bir bacarıqlarla deyək ki, bacarıqlar əldə etməsinə istiqamətlənəndə həmin şəxs bir formada daha məhsuldar bir iqtisadi oyunçuya çevrilir. Və yaxud da dövlətin bu gender bərabərsizliyini aradan qaldırmaq üçün istiqamətlənmiş siyasət, bunun üçün pul xərcləməsi filan, bu da etki deyil. Bu əslində bir iqtisadi qazanc yaradır ki, ölkə iqtisadiyyatı daha geniş, əhatəli resurslardan, insan resursundan söhbət gedir, resurslardan faydalana bilir. Bu baxımdan mən düşünürəm ki, və artıq getdikcə həm elmi sahədə, həm deyək ki, bu siyasi müzakirələrdə, xüsusən də Qərbdə artıq bu klassik kapitalizmin qarşılaşdığı çətinliklər artıq inkar olunmaz bir reform məsələsini ortaya çıxarır. Bu baxımdan bu məsələ keçid, düzdür, bu müzakirələr Qərbdə getsə də, keçid iqtisadi ölkələr üçün də kifayət qədər önəmlidir ki, onlar da artıq bazar iqtisadiyyatı modelini sadəcə Amerikan versiyasını deyək ki, mövcud olduğunu düşünməməli, sadəcə neoliberal siyasətlərin bazar iqtisadiyyatını təmsil edəcəyini düşünməməlidir. Əslində daha mütərəqqi və daha dayanıqlı inkişaf üçün zəmin yaradan proqressiv kapitalizm anlayışı da var ki, bu dövlətin bəlli bir
həm bizneslərin maraqlarını nəzərə alaraq, həm deyək ki, digər iqtisadi oyunçuların, işçilərin, müxtəlif qrupların maraqlarını nəzərə alaraq aktiv şəkildə rol alıb bəlli bir sosial hədəfləri, məsələn, innovasiya, bərabərlik, rifah bu kimi istiqamətlərdə məsuliyyət almasını inkar eləmir və az nümunə də olsa, məsələn, şimal ölkələrinin nümunəsi göstərir ki, bu daha dayanıqlı və daha deyək ki, effektiv iqtisadi baxışdır. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.